Olan belə də olmalıdır. Üstünə nə var, nə var, kimsəsiz yazılıb, şəkili yoxdur. Belə olmaz, belə şəhid məzarı olmaz. Şəhid kimsəsiz olmaz. Hamı Allaha şükür, hamımız onun arxasında. Xalqın şəhididir, xalqın şəhididir. Amma hörmət qoymur. Bu məmurlar, bu şəhidə nə oldu? Bax, hamısını Allaha şükür, hamısı şəhidimizdir. Amma indi bunun şəkili yoxdur deyə kimsəsizdir, bu günə qoymaq lazımdır. Üç dəfə çəkiliş eləmişəm burada, eyni vəziyyət. Düzələcək, bir aya düzələcək, 15 günə düzələcək, amma düzəlmirdi. Göz qabağınıza bax, xalq da baxır, çəkilişdir. Baxın. Kiməsə şikayət eləmişsiniz siz? Hansı qurmuşsunuz? Valla, indi heç kimə şikayət eləməmişik, yəni kiməsə də yəni, çıxıb şikayət eləmir. Amma sosial şəbəkələrin hamısında paylaşmışıq bunu. İndi şərtdə yazan olub ki, yəni bu düzələcək, 5 günə, 10 günə düzəlməyəcək. Belə bir çıxmasın, buranın axranı var, buranın ən azından böyük və bunu görür. Amma çordular. Biz görürüksə, buranın icra başçısı da görür, deputatı da görür, bələdiyyəsi də görür. Ancaq bunlar bilirlər. Bunu görmürlərsə, ən azından şəhidə xiyabana gəlmirlər deməkdir. Məhv eləsinlər. Bir ən birinci amma bu şəhidə baxmaq lazımdır. Bunu da baxan millət. Deməli, yoxdur bu xalqın, bu millətin yəsi, yəliyi yoxdur. Dövlət dövlətdir. Dövlət dövlət olsa belə olmaz. Amma çünki xalqda da günah var. Xalqda da birliği yoxdur. 5 nəfər, 3 nəfər sözünü deyir, 15 nəfər qaçır, gizlənir. Belə olmaq lazımdır, bir gün şəhid və hörmət eləmirsənsə, sənin deməli axırın yoxdur. Biz onsuz da yaşımız keçir, mənim 40 yaşım var. Ən azından mən nə olurum olsun. Dalda gələn mənim uşağım var, evladım var. Onun bir günü yaxşı olsun. Amma yoxdur, Azərbaycanda o yoxdur. Bunu, çünki birliyimiz yoxdur. Biz bunu görürüksə, biz bilirik ki, sabah bizim uşaqlarımız nə gözləyir? Elə bir belə günlər gözləyir, belə də olmalıdır ki, gərək her şeyin öz təri olmalıdır. Yəni şəhidlərimizə ən azından hörmət olmalıdır, qazilərimizə də hörmət olmalıdır, şəhidlərimizə də hörmət olmalıdır. Amma təəssüflər olsun ki, nə şəhidlərimizə hörmət var, nə də qazilərimizə. Bəli. Yoluna qoydurmaq lazımdır, yoluna qoyulmalıdır, belə olmaz. Bir də çəkiliş aparırsınız xanım, orada çəkin zəhmət olmasa. Birinci problemimizi qardaşımız qoydu, bu məzarımızdır, məzarı inşallah paylaşarız bayaqda nəsə. İkinci problemimiz, bu ağaçların buradan götürülməyidir. Baxın, siz belə çəkiliş aparın, bu başdan o başa, görün bura yenib çıxmaq. Bayaq da bunları ziyaret eləmək üçün. Siz indi biz turlara çıxmışız. Bu nə üçün? Bu ağacdan əlavə. Burada bunları qalıq var. Bunları ziyaret eləmək üçün. Bunların hamısını qeydə alın. Bir yerə şikayət eləyək. Hamımız yaşayalım. Para lazımdır deyək. Bu olmaz. Biz bunları heç uşaqlarımıza tanıda bilmirik. Mən uşağına...